Hər vaxtınız xeyir. Sizin də studiyada mənəm, Afət Elman qızı. Bugünkü qonağımızın bəlkə də geniş təqdimata ehtiyacı yoxdur. Media camiyası onu yaxşı tanıyır. Azərbaycanın haqq səsini dünyaya tanıdan soydaşımız Fuad Abbasovdur qonağımız. Fuad müəllim, xoş gəlmişsiniz. Xoş gördük. Fuad müəllim, gəlin əvvəldən başlayaq. Neçə ildir Rusiyada yaşayırsınız? 1998-ci ilin iyul ayından etibarən Rusiyada yaşayıram. Rusiyadakı Azərbaycan diasporasının fəaliyyətini necə qiymətləndirərdiniz? Rusiyadakı Azərbaycan diasporasının fəaliyyətini mən sadəcə olaraq 2016-cı ildən etibarən takib eləməyə başlamışam. 2016-cı ilə qədər sadəcə olaraq Türkiyə ilə keçirilən ortaq tədbirlərdə mən diaspora təşkilatının adlarını eşidirdim. Yəni Azərros və Ümum Rusiya Azərbaycanlılar Konqresi. Ondan başqa, adından başqa hər hansı bir təsəvvürüm yoxudur. Sadəcə olaraq son 3 ildə aparmış olduğum fəaliyyətlərdə belə bir nəticəyə gəldim ki, Rusiyada Azərbaycanlıların hər hansı bir vahid diaspora təşkilatı yoxdur, aparılan işlərdə acınacaqlı vəziyyətdədir və qollarımı sıvayaraq bu məsələni düzəltməyə qərar verdim. Diaspora fəaliyyətinin daha yaxşı qurulması üçün, daha aktiv, daha operativ işləmələri üçün nə etmələr vacibdir? Qondarma Respublikanın, Qondarma Prezidenti gəlib Rusiyada millət vəkilləri ilə görüşür və federal təşkilatımızdan heç bir reaksiya yoxdur. Rusiyanın müvafiq təşkilatlarının rəhbərləri Qondarma Respublikaya gedir, orada görüşmələr keçirirlər və bütün dünyaya yayırlar. Buna bizim diaspora təşkilatımız heç bir reaksiyası yoxdur. Müslümanlarımızla, yəni möminlərimizlə əlaqədar problemlər çıxır, məscidləri əlindən alınır, Moskva bölgəsində fəaliyyət göstərən milli mədəni muxtariyyətin səsi çıxmır. Yəni bütün bu fəaliyyətlər belə bir qənaətə gətirdi ki, mövcud diaspora təşkilatları Rusiyada və Moskvada yaşayan Azərbaycanlıların mövqeyindən çıxış eləmirlər. Yəni onların problemləri diaspora təşkilatları maraqlandırmır. Diaspora təşkilatları sadəcə olaraq müvafiq orqanların və xidmət dairələrinin əmrlərini yerinə yetirməklə məşğuldurlar. Və mən bunu öz fəaliyyətim sırasında dəfələrcə sübutunu gördüm. Çünki o insanları hər hansı bir şəkildə tənqid eləmək, hər hansı bir şəkildə onlara qarşı bir şey söyləmək heç kim risk eləmir. Hər kəs çəkinir kimdənsə. Heç kim qabağa düşüb demək istəmir ki, bəli, bu diaspora təşkilatların işləri səmərəsizdir və biz bunları dəyişdirməliyik. Ancaq mənim çəkinəcək bir kimsəm yoxdur. Asıl olacağım bir təşkilat yoxdur. Başım üstündə bir rəhbər yoxdur ki, mənə əmr eləsin, onu eləmə, bunu elə. Mən içimdən, ürəyimdən gələn səslərlə bu fəaliyyətlərə başladım. Və belə bir qərar aldım ki, bu diaspora təşkilatların aparmış olduğu qeyri-milli fəaliyyətlərə son vermək lazımdır. Və bu fəaliyyətlər çərçivəsində bir çağırışımız var. Bu çağırış Rusiya Azərbaycanlarının bütün təşkilatlarının iştirakı ilə növbədən kənar qurultay keçirilməsidir. Yəni bu qurultayda biz Azərros deyilən Rusiya Azərbaycanın Federal Milli Mədəni Muxtariyyətinin qorunub saxlanılması şərti ilə rəhbərliyin dəyişdirilməsinə nail olmaq istəyirik və bununla qədər də müvafiq Rusiyanın nazirliklərinə, Ədliyyə Nazirliyi başda olmaqla müraciətlər göndəririk. Amma bu müraciətlər tək bir nəfərin adından deyil, Rusiyada yaşayan, Rusiya vətəndaşı olan Azərbaycan əsilli insanların adından göndərildiyi üçün kütləvi xarakter daşıyır və biz bilirik ki, Rusiya hökuməti üçün, müvafiq nazirliklər üçün Rusiyada yaşayan Rusiya vətəndaşının İctimai rəyi daha vacibdir. Və biz bunları hamısını istifadə edərək Rusiya cəmiyyətinin, yəni Rusiyada bir vətəndaş cəmiyyətinin mövcud olduğunu göz önünə alaraq bu fəaliyyətləri başlatmışıq. Mən nəticəsinin nə olacağını bilmirəm. Yaxşı da ola bilər, pis də ola bilər. Mənə qarşı hər hansı bir fəaliyyət, təxribat və yaxud hər hansı əks tədbirlər aparıla bilər. Onu da istisna eləmirəm. Ancaq sizə bir şey söyləyeyim ki, indiyənə qədər 3 il boyunca mən Rusiyanın müxtəlif şəhərlərində müxtəlif insanlarla, diaspora təşkilatları toplantılar, iclaslar keçirmişik. Və bu iclaslarda hər kəs diasporanın fəaliyyətlərinin əksikliyi ilə və qeyri-milli işlərindən danışır. Amma nədənsə bu toplantıların heç bir nəticəsi yoxdur. Mən ona təəccüblənirəm. Yəni, əgər biz toplanırıq, problemi həll eləmək istəyiriksə, niyə nəticə yoxdur? Bəs özünüz, Fuad müəllim, problemin həlli yolunu nədə görürsünüz? Biz istəyirik ki, bütün təşkilatları bir dam altına toplayaraq, İstər idman təşkilatı olsun, istər dini təşkilatı olsun, ictimai, hər hansı bir şəkildə ədəbiyyat təşkilatlarımız, dərnəklərimiz, hamısını bir dam altına toplayıb, bir rəhbər seçib və bütün azərbaycanlıların o rəhbərin dediyi sözə qulaq asmağını istəyirik. Bu bir diaspora, bir icma fəaliyyəti olacaq və
Və bunun üçün də fəaliyyətlər apararaq. Məlum məsələdir ki, qurultay təklif etmişsiniz və bunun da sonrakı bir mərhələ siyasi partiya yaratmaq düşüncəsidir. Partiya quruculuğu diaspora fəaliyyətindən sizcə nə qədər daha effektiv təsirə malik olacaq? Bilirsinizmi, diaspora fəaliyyəti Rusiyada yaşayan azərbaycanlıların salındığı bir tələdir. Sanki bizi o tələyə salıblar. Deyiblər ki, siz bir icmasınız. Siz bu tələdən, bu çərçivədən kənara çıxa bilməzsiniz. Elə diaspora olaraq bir-birinizi o tələnin içində didişdirin, yiyin, parçalayın, zəifliyin. Kənardan baxan adamlar da sizə baxsınlar, gürsünlər. Ondan başqa heç nə eləməyin. Bax, belə bir izlənim var. Rusiyada yaşayan azərbaycanlılar uzun illərdən bu yana özlərini tam sözün əsl mənasında tam hüquqlu vətəndaş hiss eləmirlər. Hər tərəfdə onlar kənarlanırlar, sayılmırlar, iş adamlarımız, tələbələrimiz və s. və ilə axıra. Mən istəyirəm ki, Rusiyada yaşayan azərbaycanlılar artıq bu diaspora icma anlayışından kənara çıxsınlar. Biz orada yaşayırıqsa, Rusiya vətəndaşıyıqsa və Rusiyanın vermiş olduğu haqlardan yararlanaraq niyə ictimai siyasi fəaliyyətlər aparmamalıyıq? İctimai siyasi fəaliyyətlər o deməkdir ki, Rusiyada yaşayan 3 milyon azərbaycanlıların heç olmasa 10%, yəni 300 min insan birləşib bir siyasi partiya qursa, biz seçkilərdə də iştirak eləyə bilərik. Bələdiyyə başqanlığı, qubernator, yəni vali seçkiləri, administrasiya, idarə etmə orqanları, yerli idarə etmə, millət vəkili, Duma millət vəkili, Sovet Federasiya, yəni Federasiya Şurasının üzvlərinə seçkilərdə iştirak eləyə bilərik. Amma nədənsə indiyənə qədər belə bir fəaliyyət aparılmayıb. Niyə? Çünki bizi icma təşkilatı çərçivəsində salıblar və sanki biz o icmadan kənara çıxa bilmərik. Əlbəttə ki, icma problemlərini, yəni diaspora problemlərini həll etmədən siyasi partiya quruculuğuna keçmək olmaz. Çünki birinci, bu insanları bir araya toplamaq lazımdır. Ondan sonra bir sonraki aşama olaraq, hər tərəfdə deyirəm, heç kimsədə də gizlətmirəm, bir siyasi parti qurulmalıdır. Bəs sizin o qurultay təklifinizə, bundan sonraki işlərinizə hansısa bir cavab gəlibmi? Sadəcə WhatsApp telefonuma minlərcə mesaj sabçeyni göndəriblər. Və hər biri öz göndərmiş olduğu məktubun qarşılığında aldığı cavabı göndərir. Və yaxud da ki, suallar verilə bundan sonraki aşama nə olacaq? İnsanlar o qədər oyanıblar, o qədər fəallaşıblar ki, bunun artıq geri dönüşü yoxdur. Nə dəstəkləyirlər? Çox dəstəkləyirlər. Mənim gözləmədiyim bir dəstək var. Mən bunu doğrusu gözləmirdim ki, insanlar bu qədər ayılacaq, bu qədər can yandıracaqlar ki, nəhayət ki, Rusiyada bir diaspora təşkilatı qurulsun. Bunu sadəcə mən görmürəm. Bunu Rusiyanın müvafiq orqanları da görür. Moskvada və Rusiyanın digər bölgələrində yaşayan azərbaycanlılar, o cümlədə müxtəlif elmi-siyasi dairələrdə təmsil olunan azərbaycanlıların sayı kifayət qədərdir. Ermənilərin sayından belə deyək, heç də az deyil. Bəs azərbaycanlılar orada çoxluq təşkil etdiyi halda nəyə görə Azərbaycanın maraqları qorunmur, müdafiə olunmur? Nazirliklər olsun, hər hansı bir idarə etmə orqanları olsun, hər tərəfdə biz soyadının axırında müvafiq iki hərfdən ibarət millətin təmsilçilərini görürük. Amma nədənsə azərbaycanlıları görmürük. Hətta mənim Rusiyanın federal kanallarında iştirakım bir azərbaycanlı kimi deyildi. Hər kəs məni Türkiyə mətbuatının təmsilçisi kimi çağırırdı. Hətta birinci kanalda mənim çıxışlarımın birində kanalın aparıcısı yaxınlaşıb mənə demişdi ki, biz səni bura Türk müxbir kimi çağırmışıq və sən qalxıb burada Azərbaycanı müdafiə edirsənsə biz səni heç eşitmək də istəmirik. Əlbəttə o canlı yayında yayınlanmışdı. Və onu canlı yayında yayınlanda insanlar telefonda çəkmişdilər. Daha sonra internetdən o hissəsi kəsilmişdi. Amma internetdə o hissə var. Yəni ki, məni və yaxud hər hansı bir azərbaycanlını Rusiya tərəfi nə telekanallarda, nə idarə etmədə, nə millət vəkili, nə senator olaraq görmək istəmir. Onun üçün mən istəyərdim ki, bu öz aramızda olan qarşı durma, sapı özümüzdən olan baltalar, İcma təşkilatlarının bir-birinə rəqabəti, o məsələni həll elədikdən sonra biz yavaş-yavaş ilərləyək. Rusiyada yaşayan azərbaycanlıların artıq səsi icma təşkilatlarından deyil, Rusiyanın ictimai-siyasi fəaliyyətlərində görünsün. Fuad müəllim, bu yaxınlarda azərbaycanlılarla çeçenlər arasında baş verən davadan sonra burada üçüncü qüvvənin izini ortaya çıxarmağa necə nail oldunuz? Bu internet texnologiyaları vasitəsilə əldə edildi. Heç kimə sir deyil ki, hər hansı bir şəkili internetdə mövcud proqramlar vasitəsilə necə biz söz axtarırsa, hər hansı şəkili də axtarmaq olar. Mən sadəcə olaraq o azərbaycanlı ki,
Çeçenler axtarırdılar. Onun şəkilini internetdə bir axtarış verdim. Görürsən, bu Azərbaycanlı kimdir? Bəlkə də hardasa bir VKontakte, Facebook və yaxud digər sosial şəbəkələrdə adını, familiyasını taparam. Yəni, bunun günahkarı kimi biz bunu tapaq, özümüz bir soruşduraq, bəlkə gedim interviyə edim o adamdan. Belə bir jurnalist araşdırması başlattım və o adamın şəkilini axtarış verdiyim zaman VKontakte səhifəsində adı, soyadı, qeyri, üçüncü güc dediyiniz qeyri millətdən olan bir insanla rastlaşdım. Amma VKontakte-də hər kəs şəkil qoyub ad familiya aça bilər. Ondan sonra o şəkili daha dərin axtarışlarla axtarmağa başladım. Yenə də deyirəm, açıq mənbələrdən o adamın pasportunu tapdım. Açıq mənbə, orada gizli bir şey yoxdur. Milliyyəti də məlum oldu. Milliyyəti də məlum oldu. Və burada bu hər hansı bir şübhə, mənim özümdə heç bir şübhə doğurmadı. Amma mən yenə də bunu yayınladığım zaman dedim, bu hər hansı bir istintaq nəticəsi deyil. Bu hər hansı bir rəsmi nəticə deyil. Mən sadəcə hüquq mühafizə orqanlarına bunu göstərərək fəaliyyətlərini bu yöndə davam eləməsini istəyirəm. Bunu ortaya qoyduqdan sonra həm Çeçen milləti, həm Azərbaycan milləti, həm Rusiyanın müvafiq hüquq mühafizə orqanları, istintaq komitəsi gördülər və bəlkə də fəaliyyətlər apardılar. Bunun nəticəsində ki, hər kəs öz bəlkə də səhvini başa düşdü. ORT kanalında zaman göstərər proqramı yayımlanır və o yayımda sizi də dəfələrlə görmüşük. Elə olub ki, masanı bölüşdüyünüz adamlar əksəriyyəti erməni olub və yaxud da ki, erməni pərəst olub, yaxud da ki, elə erməni politoloqlar olub. Bir, hardasa bir insanda bir diskomfort yaradır. Belə bir çərçivədə, belə bir çevrədə oturub müzakirələr aparmaq, Azərbaycanın haqq səsini ortaya qoymaq sizin üçün bir çətinlik törətmir? Ondan sonraki bir hədələr, təhdidlər? Mən sizə onu deyim ki, bu fəaliyyət 2016-cı ildə başlayıb. Təhdidlər də 2016-da başlayıb. Hətta internet təhdidləri deyil, normalde küçədə getdiyim zaman da qarşıma o üçüncü millətin təmsilçiləri çıxıb təhdidlər eləyirlər. Yəni, bu artıq o qədər alışıldıq hala gəlib ki, mən artıq internetdən gələn təhdidlərə, o təhqirlərə, söyüşlərə heç fikir vermirəm. Hüquq mühafizə orqanlarına müraciət eləməmisiniz bundan bağlı? Əlbəttə ki, müraciət eləmişəm. Mənim 2016-cı ilin iyun ayında, yəni aprel döyüşlərindən sonrakı bir dönəmdə apardığım fəaliyyətlərin nəticəsində qarşıma çıxıb səni öldürəcək, kəsəcək, sənin ailəni də kəsəcək, sən əgər Rusiya televiziyalarına çıxıb ermənilərə qarşı bir şey danışsan. Mən bu təhdidi eləyən erməninin adını, familiyasını, pasport nömrəsini, şəkilini kameralardan tapıb hüquq mühafizə orqanlarına vermişəm. Yenə də öz jurnalist araşdırmam nəticəsində. Yanımda şahidim Rusiya əsilli, Rus vətəndaşı bir qadın şahid də varkən, bütün istintaqın aparması gərəkən hər şeyi aparıb Rusiyanın müvafiq hüquq mühafizə orqanlarına verməyimə baxmayaraq heç bir fəaliyyət aparılmayıb. Sadəcə olaraq bizim Rusiyadakı səfirliyimiz bu işlə məşğul olub və Rusiyanın Xarici İşlər Nazirliyinə nota göndərib ki, bizim burada ictimai siyasi işlərlə məşğul olan jurnalistimizə təzyiq var. Bunu da mən başa düşürəm, çünki o istintaq komitəsi olsun, istər prokuratura dediyimiz, prokuratura, Daxili İşlər Nazirliyinin müvafiq bölgələrdəki təmsilciliklər və yaxud idarə etməsi olsun, bunlar hamısı o insan, o millətin təmsilcilərinə doludur. Onlar özləri özlərinə qarşı heç vaxt bir şey eləməzlər. Və təəssüf olsun ki, o adam hələ də tapılmayıb, hələ də cəzalandırılmayıbdır. Məlumat üçün də deyək ki, 2016-cı ildə aprel döyüşləri, həm də Rusiya təyyarəsinin Türkiyə ordusu tərəfindən vurulduğu günlərdə sizə daha çox təhdidlər, hücumlar olub. Və indikilərlə müqayisədə, indikilər onların yanında gericidi xarakter daşıyır. Əlbəttə ki. Amma Fuad müəllim, yeri gəlmişkən sizə bir informasiyanı da deyim, bilmirəm, məlumatlısınız, məlumatlı deyilsiniz. Elə bu günləri Azərbaycanda insan hüquqları üzrə müvəkkil ombudsman Elmira Süleymanova Rusiyanın insan hüquqları üzrə müvəkkil ombudsmanına müraciət elədi, sizlə bağlı müraciət elədi və orada sizin adınız çəkilir ki, Azərbaycanlı jurnalist Fuad Abbasovun fəaliyyətinə qarşı, onun özünə qarşı təhdidlərə, hücumlara son qoysun və bu məsələ araşdırılsın. Çox sevindirici bir haldır Elmira xanımın Rusiya ombudsmanına bu müraciəti eləməsinə və ona görə təşəkkürümü bildirirəm. Əlbəttə ki, bu fəaliyyətləri əvvəldə aparmışıq, indi də aparırıq, gələcəkdə də aparırıq. Allah Taala nəfəs alıb verməyə imkan verdikcə. Yəni burada hər hansı bir dəstək, hər hansı bir kömək və yaxud da ki iştirak olsa da olmasa da bu işləri aparacaq. Fuad müəllim, bir jurnalist müşahidəsini də sizdən alaq. Son vaxtlar baş verən proseslər, Dağlıq Qarabağ münaqişəsi ətrafında söhbət gedir baş verən proseslərdə Rusiyanın mövqeyi, rəsmi Moskvanın mövqeyi və ATƏT həmsədrlərinin Azərbaycanın xeyrinə deyək belə bəyanatlar səsləndirməsi. Yəni bu siyasi proseslər göz önündədir. Bəs Rusiya ictimaiyyətinin mövqeyi necədir Dağlıq Qarabağ məsələsində? Yəni ki, münasibətdə olursunuz, söhbət eləyirsiniz.
Elbette Rusya istəyir ki, öz ölkəsində hər hansı bir milli münaqişə olmasın. Ruslar deyir ki, əgər sizin Qarabağla əlaqədar hər gibi probleminiz varsa, gedin öz ölkənizdə həll edin, onu bura gətirməyin. Və Rusiyanın milli politikası da belə bir tələbi var ki, xahiş edirik, burada yaşayırsınızsa, öz aranızda hər hansı bir münaqişə çıxartmayın. Münaqişə oradadır. Amma çox təəssüf ki, biz bu Rusiyanın qanunlarına riayət eləsək də, Rusiyanın tələblərinə riayət eləsəydi qarşı tərəf, hər hansı bir tədbir olduğu zaman, kütləvi yürüyüş olduğu zaman, mintinq olduğu zaman, Qondarma Respublikanın bayrağını çıxardır, təxribatlar yaradır, Qondarma Respublikaya tur səfərləri təşkil edir, onların təmsilçilərini Rusiya dəvət edirlər, görüşlər keçirlər, bu təxribat deyilmi? Əgər Rusiya dövlət səviyyəsində bizim ölkəmizin torpaq bütünlüyünü tanıyırsa və beynəlxalq hüquqa uyğun olaraq, Rusiya olaraq Azərbaycana hörmət göstərsə torpaq bütünlüyü cəhətdən, niyə öz ölkəsində separatistlərin fəaliyyətlərinə yol verir? Yəni, bu bir haqsızlıqdır. Mən bu haqsızlığa səsimi çıxardıram. Madəm biz riayət eləyiriksə, qarşı tərəf də riayət eləsin. Amma çox təəssüf ki, biz o bayrağı da görürük. O ölkədən, Qondarma Respublikadan gətirmiş məhsulları da görürük. Ondan sonra o ölkənin hətta prezident, Qondarma prezidenti səviyyəsində Rusiyada ziyarətlər, Rus iş adamları ilə deputatları ilə görüşmələr, Soçidə Krasnodar bölgəsində pul toplanıb, yenə də o pullar hara gedir? Azərbaycan əskəri ilə mübarizəyə sərf olunur. Bütün bunlar niyə Rusiya qarşı çıxmır? Mən sözün əsl mənasında Rusiyada insanların, millətlərin sülh şəraitində yaşamasının tərəfdarıyam. Mən hər hansı bir şəkildə millətlər arası münaqişə çıxartmaq istəmirəm. Sadəcə olaraq o münaqişəni çıxarmamaq üçün biz qaydalara riayət ediriksə, qarşı tərəf də riayət etsin. Fuad müəllim, sonuncu dəfə 2017-ci ildə Bakıya gəlmişsiniz. Bu sizin 2017-ci ildən sonra növbəti səfərinizdir Bakıya. Bakıya gəlişinizin məqsədi nədir? Son hadisələrlə əlaqədar olaraq bir ictimai rezonans yarandı və istər bu ermənilərin təhdidləri olsun, istər savcılıq prokuraturaya şikayətləri olsun, bütün bunların nəticəsində insanlarda bir ruh yüksəkliyi yarandı. Yəni ki, bizim Rusiya televiziyasında, Rusiya ictimaiyyətində yeganə təmsilçimizə qarşı bir təzyiq var, ona sahib çıxmalıyıq deyə bir milli ruh yüksəldi. Və bununla qədər Azərbaycan da eyni şəkildə qeyri-hökumət təşkilatları səviyyəsində dəstək göstərdilər. Və o şura toplantılarının nəticəsində bəlli bir mükafat, orden, medal mükafatları təyin olundu və mənə xahiş olundu ki, gəlib bu mükafatımı qəbul elə, al. Hər kəsə təşəkkür edirəm, minnətdaram, amma mən mükafat və yaxud orden üçün bu işləri görmürəm. Mükafatın adı nədir? Dədə Qorqud cəmiyyətinin çıxartmış olduğu, təsis etmiş olduğu vətən evladı ordeni. Yəni, almış olduğum medalların və mükafatların, ordenlərin arasında ən yüksək iyerarxiyada, ən yüksək səviyyədə olan bu mükafatdır. Ona görə də təşəkkür edirəm. Biz də sizə təşəkkür edirik. Çox sağ olun Fuad müəllim, studiyamıza gəldiyiniz üçün, suallarımızı cavablandırdığınız üçün. Çox sağ olun sizlə. Xatırladım ki, studiyamızın qonağı Rusiyada yaşayan həm vətənimiz, soydaşımız, həmkarım, jurnalist Fuad Abbasov idi. Sağ olun.